Pik nöqtədə 32 minlik miting oldu Yerevanda və sonradan artıq bir neçə yüz nəfərə qədər düşdü. Həmin gün üçün bu 10 may mitingi, 9 may mitingi səhv eləmirəmsə Yerevanda. Orada bütün müxaliflər, keçmiş bürokratlar, yüksək vəzifəli keçmiş şəxslər bütün güclərini qoymuşlar və xüsusən də kilisə və yalnız buna nail olur. Lakin bu bir emosional miting idi və xüsusi belə dayanıqlığı ilə seçilmədi. Yəni, belə deyək, bu miting institutlaşmadı, adını belə qoyaq. Və bu baxımdan təxminlər doğru çıxdı. İndi isə 26-sına növbəti miting təyin olub. Yenidən regionlardan gəlib yollarda qüvvə toplamaq və İrəvana yürüyüş etmək planlaşdırır. Lakin Paşinyan hakimiyyətdə dinc oturmur. Artıq dövlət hakimiyyətinə çevrilişə cəhd ittihamı ilə Qrant Qvendanyan, hansı ki keşişin sağında solunda addımlayırdı həmin görüşdə. Həbs olunub, ona dövlət çevrilişi maddəsi ilə onun barəsində cinayət işi açılıb və Ermənistan İstintaq Komitəsinin açıqlamasının sonunda bir cümlə var. Bu əməldə əli olanların geniş dairəsinin müəyyənləşdirilməsi üçün intensiv iş apardı. Yəni, bu demək ki, artıq həbslər yaxın günlərdə başlayacaq. Biz sizinlə də studiyada dəfələrini demişdik. Artıq təşkilatlar kimdir? Onlar Paşinyan iqtidarına bəllidir. Onlar izolyasiya olunacaq böyük ihtimalla. Və artıq bu keşir tərəfdarlarına qarşı ciddi hüquqi təqib tədbirləri həyata keçiriləcək. Çünki Paşinyan iqtidarı başa düşür ki, geniş sosial kütlələr dəstəkləmir keşişi, lakin bu cür nərahat edici məqamın heç nəsiz İrəvanın mərkəzində hər dəfə yolları bağlanması da arzu olunan deyil. Bu, istənilən qığılcımdan alov qopa bilər. Ona görə də cümlə edin ki, bu dəfə təmkinlə yanaşmayacaqlar. Çalışacaqlar ki, yürüyüş İrəvana gəlib çatmasın və yaxud o qədər miqyasda baş verməsin. Lakin yenə o faktı qeyd edir ki, geniş kütlələr dəstəkləmir, akademik dairələr, ziyalılar, diqqətini baxın, iş adamları, heç biri dəstəkləmir. Paşinyan komandası bütün hakimiyyət vektoruna nəzarət edə bilir. Güc strukturları hakimiyyətin yanındadırlar. Hərbçilər qarışmır, xüsusi xidmət orqanlarda həmçinin aksiyaya yardım göstərmirlər. Belə bir halda yalnız bir diplomat istifa verdi. Belə olan halda bu aksiyanın böyüyüb indiki halda Paşinyanı hakimiyyətinə salacağına inanmaq çətindir. Yəni, bunun hal-hazırdır. İndiki məqamda real əsasları yoxdur və biz dəfələrlə qeyd edirdik ki, Azərbaycan cəmiyyəti üçün də və xüsusən Paşinyan iqtidarı üçün də ən vacib məsələdən biri Azərbaycanın işğalda qalan 4 kəndin qeyd-şərtsiz geri qaytarılmasının Ermənistan cəmiyyətində oyadacağı reaksiyadır. Biz gördük ki, bu xüsusi rezonans vermədi. Elə bir ki, gözləyirdilər. Gözləyirdə, xüsusi rezonans, həm də bu daxili bir barışıblar və bu özü çox əhəmiyyətli siqnal oldu. Yəni, bax, təsəvvür edin ki, bu sərhədlərin demarkasiyası, demilitasiyası və artıq demarkasiyası başlaması bu olduqca mühüm oldu. Bu test oldu və oldu ki, bəli, Ermənistan cəmiyyəti müəyyən qədər o fobiyalarını aşıb. Yəni, bu 4 kəndə xüsusi rezonans verməyən Ermənistan cəmiyyətinin yenidən bu yolunu azmış keşişin arxasınca gedəcəyi inandırıcı görünmür. Bu arada gedən proseslər sanki Ermənistan cəmiyyətini yuxudan oyatdı. Onlar daha çox savadlı oldular bu mövzuda. Tarixi oxudular, tarixi arxivləri biraz izlədilər və əslində sizin dediyiniz kimi bu mövcud reallığı qəbul edədilər. Bildilər ki, bura bizim deyil də, biz onu necə saxlaya bilərik yalnız? Azərbaycan tərəfdə kifayət qədər diplomatik və təmkinli davrandı və mən deyim, sülhdə yana da davrandı. Bilirik, Qrant kəndindəki kilsə məsələsi öz həllini tapdı, bilirik ki, orada. Eyni zamanda kommunikasiyalarına bağlı məsələlərdə, ermənilərə narahat edən məsələlərdə həllini tapdı. Yəni, Azərbaycan tərəfi də bu prosesin dinc məcrada konstruktiv keçməsi üçün bütün mümkün vasitələrlə həyata keçirdi bu prosesi. Və o baxımdan mən düşünürəm ki, Ermənistan tərəfindən də, Ermənistan cəmiyyəti tərəfindən xüsusi jest oldu bundan bağlı məsələdə. Yəni ki, Ermənistan cəmiyyəti bunu doğrudan da təmkinlə qarşıdır. Bizim üçün bu vacibdir. Bizim üçün indiki halda bu prosesin ilkin start, uğurlu start nöqtəsi olub getməyə çox vacibdir. Yəni, sülh prosesi üçün, ümumiyyətlə, ehtimad mühitin uğurlu start çox vacibdir. Əslində, bir tərəfdən əmdə keşiş bu prosesə yardım elədi. Çünki keşiş katalizator rolunu oynadı. Yəni, test oldu. Biz baxdıq, lakmus kağız kimi gördük ki, Ermənistan cəmiyyəti doğrudan dəstəkləmir. Yəni, o baxımdan düşünəm ki, bu çox yaxşı alamət oldu. Yəni, uğurlu başladı delimitasiya və demarkasiya məsələsi. Ümid eləyək ki, Ermənistan cəmiyyəti düzdür, ermənilərlə iş tutduqda gərək həmişə tarixi yada salasan, onların milli xarakterini yada salasan və s. ilaxır. Yəni, risklər çoxdur. Yəni, erməni cəmiyyətlə, erməni hökuməti ilə, erməni dövlətlə işləyirsə, həmişə risklərə nəzərə almalısınız.